Fevralın 19-u saat 19 radələrində Sumqayıt şəhəri 6-cı mikrorayon ərazisində yerləşən evlərin birində 1995-ci il təvəllüdlü Samirə Məmmədzadənin ölümünə dair məlumat daxil olub. Sumqayıt şəhər prokurorluğundan verilən məlumata görə ilkin araşdırma zamanı zərər çəkmişin əri 1982-ci il təvəllüdlü Talih Əhmədov tərəfindən kesici deşici alətlə öldürülməsinə əsaslı şübhələr müəyyən edilir. Talih Əhmədov könüllü olaraq istintaqa təslim olub. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İbtidai istintaq davam etdirilir.